Bəli, gözəl xəbərdir. Gəlin, Mədəd Quliyevə hələ sonra keçəlim. Hikmət Hacıyev bəylər Əyyubovla qırğın dava elədi. Hikmət Hacıyevin vəzifəsi nədir bilmirəm. Amma bütün medianın başında odur. Mən bir baş nazirin mavinidimi? Vəzifəsi nədir onu yazın xahiş edirəm. Hikmət Hacıyevin vəzifəsi. Hikmət Hacıyev, əzizim vətən, birisi də o Gəncəli Hikmət Hacıyev. Bütün media onun əlindədir. Bəylər Əyyubovla qırğın dava elədi. İndi hər halda vəzifəsini yazarlar. Deməli, nəyin üstündə qırğın dava eləyiblər? Öz də dünən eləyiblər, qırğın dava. Bir-birinə az qalıblar, əl qol atalar. Hikmət Hacıyevin üstünə Bəylər Əyyubov hücuma gəlibdir, hücuma. Niyə görə hücuma keçib Bəylər Əyyubov Hikmət Hacıyevə? Deməli, Hikmət Hacıyev göstəriş verib ki, az TV-yə, dünən yox sırağa gün, ta sırağa gün göstəriş verib ki, Rusiyanın o Qarabağı devlət kimi göstərdiyinə görə Rusiyanı hədəf alsınlar, AzTV hədəf alsın. Media Hikmət Hacıyevin əlində deyilmi? Əlindədir. Deməli, dəyərlən vətənlərim, bildiyiniz kimi AzTV də başladı, Rusiyanın işğalçı adlandırdı, belə bir yayım elədi. Hikmət Hacıyev xarici siyasət məsələləri üzrə şöbə müdürüdür. Hər nəysə, prezident aparatında şöbə müdürüdür xarici siyasət məsələlərlə bağlı. Deməli, Rusiyanın vurulması, hansı ki işğalçı adlandırılması Hikmət Hacıyev göstəriş veribdir, AzTV bunu edibdir. Hə, sonra Bəylər Əyyubov gəlibdir Hikmətin yanına, gəlib Hikmətin yanına, sən kimsən ki? Deməli, Hikmət Hacıyev, AzTV vurmak göstəriş verir, Rusiya, Bəylər Əyyubov gəlib üstünə əl qol atıb, sinəsindən zaddan itəliyib, sənin ağzını cıraram deyibdir. Sən kimsən ki Rusiyanı hədəf alırsan, mediada Rusiyanı vurdurursan sən AzTV-yə. Sən kimsən, sən ağzını cıraram deyir mən. Lazım gəlsə deyir, Mirşahin onu edərdi, Mirşahin danışardı, lazım olan tepdə danışardı. Sən kimsən ki sən Rusiyanı hədəf almışsan, deməli Bəylər Əyyubov əl qol atır Hikmət Hacıyevə. Hikmət Hacıyev də nə qarşısın, arxasında PKK durubdur da, PKK-nın Qafqaz üzrə lideridir də, rəhbəridir Bəylər Əyyubov. İlham belə ondan qorxur, nə qarşısın. Hikmət də deyib də, yaxşı nədir, mənim belə sağdan soldan biraz himcim oldu, prezident zat Avropa artıq anamızı ağladır, məcbur uyduq nəsə eləyək. Xırda bir şey, onsa bu Putinə təsir edəsi, ya Putin qəzəbləndirəsi bir şey deyil, belə bir söhbət olubdur. Axırı deyib, ağzını cıraram, ağzını qayraram deyib. Bir də sən məndən icazəsiz, lazım olsa Mirşahin özü eləyəcək deyib. Və salam. Deyib, prezident belə, prezidenti çox ədəb alırlar, sanksiyalar gəlir. Deyib, prezidentinin deyir, ipi mənim əlimdədir deyib. Prezidentinin deyir, noxtası mənim əlimdədir. Sən nə prezident prezident salıbsan, hə? Prezidentinin dədəsini deyir, götünə barmağı mən eləyirdim. Prezidentinin deyir, arvadının qızından mən yatmışam deyir. Sən kimsən, hə, deyir. Sən kimsən, hə, deyir. Prezidentinin arvadı deyir, mənim ağzından mənimkini çıxartmır. Sən kimsən, hə, deyir. Obşum, deyib Hikmət Hacıyev də deyib ki, ürəyində, bir istədim deyəm ki, Heydər Əliyevin şaxta babası deyildim mən sən. Petux gədə, Petux gədə, Bəylər Əyyubov, göt verən nəsli göt verən. Göt verən nəsli göt verən. Sən, nədir, Heydər Əliyevin şaxta babası deyildim, ki olma, pajarında işləyib, əyəqinin iyisindən o serjant, sən baş leytinant idin, serjantda şapalaqlayıb səni qualamırdım, əyəqinə cığala bağlayıb yatdırmırdım, səni pajarında. Ki oldunuz, siz? Bir dənə pedofil Heydər Əliyev sizi ki elədi, onun da görüna soxacam, sizin də nəslinizə soxacam, gözlüyüm. Dəyərlən, bu tacədim.